İşğaldan azad edilən ərazilərdə turizmin bərpası və inkişafı Ağdamda keçirilən elmi praktik konfransda müzakirə olunub. Dövlət Turizm Agentliyinin təşkil etdiyi konfransda Xocavəndin Tuğ və Hadrut kəndləri, Şuşanın Daşaltı kəndində turizmin inkişaf konsepsiyaları üzrə layihələndirmə işlərinin aparıldığı bildirilib. Tuğ dövlət tarix, memarlıq və təbiət qoruğunun yaradılması, Tərtər rayonunun Suqovşan qəsəbəsində istirahət parkının açılması, Şuşaya turist səfərlərinin təşkili bu istiqamətdə atılan mühüm addım kimi qeyd edilib. Digər ərazilərə də turizm turlarının təşkil edilməsi, yeni turist infrastrukturunun yaradılması haqqında fikir mübadiləsi aparılıb.